Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Buraxılışımızı region xəbərləri ilə davam etdiririk. Studiyada Röyə Bənəni Yarlı da əvvəlcə qısa xəbər başlıqlarına nəzər salaq. Qızılbulaq, qızıl və dəmirli mis molibden yataqlarının qanunsuz istismarına qarşı etirazlar davam edir. Humanitar məqsədli keçidlərə bu gün də şərait yaradıldı. Qafqazın Xirosimasında mina təmizləmə əməliyyatları davam edir. Ermənilər Ağdamda sürpriz minalarla yanaşı, sürpriz mərmilərdən də istifadə edir. Lənkəranda özəl investisiyanın həcmi artır. Bu məhsul istehsalında emal sənayesinin xüsusi çəkisi 135,7 milyon manat olmuşdur ki, bu da 2018-ci ilə müqayisədə 3,7 dəfə artım olaraq icra edilmişdir. Xarici ixrac da canlanıb. Məhsullar daxili bazarla yanaşı artıq 6 aydır ki, xarici ölkə bazarlarına da çıxış imkanları qazanıb. Cəlilabadın 6 ucqar kəndində yeni modul tipli məktəb binaları quraşdırılır. Çöl fasad işləri tam yekunlaşıb, tam kirşəsi vurulub. Və təfərrüatıyla ekofəallar və QHD təmsilçilərinin Laçın Xankəndi yolunda keçirdikləri aksiya 39 gündür davam edir. Ərazi humanitar məqsədlər üçün açıqdır, sərbəst hərəkətə heç bir maniyə yoxdur. Bugün də Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus minik maşınlarının Xankəndidən Laçın istiqamətinə keçidinə şərait yaradılıb. İndi biz Şuşaya bağlanırıq. Əməkdaşımız Elnur Tofiq bizimlə birbaşa bağlantıdadır. Salam Elnur, buyur, eşidirik sizi. Axşamınız xeyirli olsun Röya, sizi, tamaşaçılarımızı salamlayırıq. Bəli, artıq 39 gündür ki, Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində etiraz aksiyaları səngimək bilmir. Hazırda biz yolun Xankəndi istiqamətində dayanmışıq və bu mənzərə elə Laçın istiqamətində də yaşanır və aksiya iştirakçıları qətiyyətli şəkildə ərazilərimizə törədilən ekoloji terrorun dayandırılmasını tələb edirlər. Artıq 39 gündür bu tələblər yerinə yetirilmir, amma tələblər elə yerində qalır. Baxmayaraq hava soyuq, şaxtalı, yəni yağışlı olubdur. Aksiya iştirakçılarının əhval ruhiyyəsi çox yüksək səviyyədədir. Bildirmək istəyirəm ki, ümumiyyətlə aksiya dinç xarakteri taşıyır və bu səbəbdən elə hər gün olduğu kimi aksiya keçirilən ərazidən avtomobillərin hərəkətini də biz qeydə alırıq və 39-cu gün artıq başa çatmaq üzrədir və bu günün statistikasına baxsaq, geridə qalan 38 günlə müqayisədə rekord avtomobil keçidi qeydə aldıq. Ümumilikdə 63 avtomobil keçidi reallaşdı. Məhz aksiyaların keçirildiyi ərazidən onlardan 8-i Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus avtomobillər idi. Digər yerdə qalanları isə Rusiya sülh məramlı kontingentinin təminat, təhsilat və minik avtomobilləri idi və bildirim ki, ən çox avtomobillər Xankəndindən Laçın istiqamətində hərəkət etdi və avtomobillərin çoxunda mülki insanları biz müşahidə etdik və onlar Rusiya sülh məramlılarının ailə üzvləri və erməni əsilli vətəndaşlar idi və artıq gün başa çatmaq üzrədir. 39-cu gündə başa çatmaq üzrədir. Amma bütün bunlara baxmayaraq aksiya yenə davam edir və sabah artıq 40-cı gün olacaq ki, bu ərazidə etiraz aksiyaları səngimək bilmir. Və 63 avtomobildən danışdım və artıq bu aksiyaların başladığı gündən bu günə yüzlərlə avtomobil keçib bu ərazidən, yəni humanitar məqsədli istər Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus istər, Rusiya sülh məramlı kontingentinə məxsus istər, təcili tibbi yardım avtomobilləri, yəni bunların hamısı üçün, məsələ bu aksiya iştirakçıları keçid üçün şərait yaradıblar. Amma artıq 39 gündür ki, məhz qanunsuz yüklərin daşınması artıq dayandırılıb elə bu aksiya iştirakçılarının sayəsində. Və onlar da bildirirlər ki, bizim tələblərimiz mütləq şəkildə yerinə yetirilməlidir və həmin günə qədər biz burada dayanacaq. Bizdən hələlik bu qədər, sözü yenidən sizə buraxırıq. Röya. Təşəkkür edirik ətraflı məlumata görə. Hörmətli tamaşaçılar, xatırladım ki, bizimlə Şuşadan birbaşa bağlantıda olan əməkdaşımız Elnur Tofiq idi.
Müharibələr davamlı inkişaf prosesinə dağıdıcı təsir göstərməməlidir. Ona görə də dövlətlər silahlı konfliktlər zamanı ətraf mühiti mühafizə edən beynəlxalq hüquqa hörmət etməlidirlər. Lakin ermənilərin ekoloji terroru azad olunan ərazilərimizdə nəinki flora və faunaya, hətta Azərbaycanın su idarə etməsi və planlaşdırılması sisteminə də mənfi təsir edib. Ermənistan transsərhəd su ehtiyatlarını davamlı olaraq kimyəvi və bioloji maddələrlə çirkləndirib. Daha təhlükəlisi isə torpağa bastırılan gizli düşmənlərdir. Bəli, müharibə bitən kimi ən vacib məsələlərdən biri azad edilən ərazilərin mina və partlamamış hərbi sursatlardan təmizlənməsi oldu. İndiyə qədər 40 minə qədər partlamamış hərbi sursat, 28 minə qədər piyada əleyhinə mina və 14 minə qədər tank əleyhinə mina aşkar olunaraq zərərsizləşdirilib. Ümumilikdə 63 min hektara yaxın ərazi artıq təmizlənib. Bu proses hazırda da davam edir. Ən çox minalanan ərazilərdən olan Ağdamdan reportajımız var. Birlikdə baxaq. Ağdamın minalardan təmizlənməsinə ən zəruri infrastrukturun qurulduğu ərazilərdən başlanılıb. Avtomobil və dəmir yollarının, yüksək gərginlikli elektrik xətlərinin keçdiyi, eləcə də yaşayış binalarının, sosial obyektlərin tikildiyi yerlər, kənd təsərrüfatı təyinatlı ərazilər mina və partlamamış hərbi sursatlardan təmizlənib. Hazırda Tərtərdən Ağdama qaz xəttinin və Ağdamdan Füzuliyə avtomobil yolunun çəkildiyi ərazilər minalardan təmizlənir. Bununla yanaşı şəhər salma və kənd təsərrüfatı layihələri üzrə də mərhələlər olaraq əməliyyatlarımız davam edir. Belə ki, şəhər salma layihəsi üzrə kəndlərin, o cümlədən təməl qoyma keçirilmiş ərazilərin, şəhər ərazisinin təmizlənməsi və əkin sahələrindən keçən suvarma kanallarının yerləri yaxın müddətdə mərhələlər olaraq təmizlənməsi nəzərdə tutulur. Mina axtaranlar indiyə qədər xeyli sürpriz minalarla da qarşılaşıblar. Qaz xəttinin keçəcəyi ərazilər də belə sürprizlərlə zəngindir. Məsələn, 3 ədəd tank əleyhinə mina üzərinə 1 piyada əleyhinə mina yerləşdirilmiş şəkildə aşkar edilib. Qaz kəmərinin Baş Qərvənd kəndindən keçən hissəsində hətta sürpriz mərmilər də tapılıb. Ermənilər Ağdamda sürpriz minalarla yanaşı, sürpriz mərmilərdən də istifadə ediblər. Onlar bu formada raketi torpağa bastırıb, ətrafında isə minatan mərmiləri düzüblər. Ona görə ki, bu ərazidən hücum olsaydı, onlar bu cür sürprizi kənardan idarə edəcəkdilər və böyük partlayış yaranacaqdı. Əlbəttə ki, bu da böyük fəlakət demək idi. Ərazilərin mina və partlamamış hərbi sursatlardan təmizləmək üçün Anama 1-ci və 2-ci Qarabağ müharibəsi iştirakçılarından 218 nəfəri işlə təmin edib. Onlardan biri də Kəlbəcər uğrunda döyüşlərdə iştirak edən Əjdər Hüseynovdur. Müharibədən fərqli olaraq indi gözə görünməz düşmənlə mübarizə aparır. Döyüş zamanı özüm də gördüm ki, mənfur düşmənlər torpaqlarımızda çox sayda minalanmışdılar. Müharibə bitdikdən sonra mən Anamada min axtaran kimi işə başladım. 28-30 il bundan öncə mənfur düşmənlərin basırdıqları minaları mən qürur hissilə təmizləyirəm. Biz hal-hazırda Ağdam rayonunda vəzifədəyik, çalışırıq. Partlamamış hərbi sursatlar, minalarla qarşılaşırıq biz tez-tez. Ərazilərin minalardan təmizlənməsi əməliyyatında uzaqdan idarə edilən maşınlardan, eləcə də itlərdən istifadə olunur. Aşkar edilən minalar xüsusi ərazilərdə toplanılır və sonra partladılır. Pərviz İmranoğlu, Elgün Qəmbərov, Kazım Quliyev, ASTV Xəbər. Minalardan təmizlənən ərazilərdə isə tikinti quruculuq işlərinə başlanılır, o cümlədən məktəblər də tikilir. Ümumiyyətlə, son illərdə ölkə üzrə 3500-dən çox məktəb binası tikilib və ya əsaslı təmir olunub. Bununla belə hələ də müasir tələblərə cavab verməyən təhsil müəssisələri də var. Onlar da mərhələli şəkildə yenilənir. Məsələn, hazırda Cəlilabadın 6 Ucqar kəndində yeni modul tipli məktəb binaları quraşdırılır. Bura Moranlı kənd ümumi orta məktəbinin binasıdır. Uzun illər əvvəl inşa edilib və günün tələblərinə cavab vermir. Bu səbəbdən də məktəbin həyətində dövlət vəsaiti hesabına yeni modul tipli bina inşa edilir. Moranlı kəndində yeni məktəb binası Prezident İlham Əliyevin ötən ilin sentyabrın 19-unda imzaladığı sərəncamına əsasən tikilir. İnşaat işlərinə 2 aya yaxındır başlanılıb. Artıq tikinti işlərinin 70%-dən çoxu görülüb. Söl fasad işləri tam yekunlaşıb, tam kirşəsi vurulub, ataplinin işləri görülüb, tam
hazır vəziyyətdədir. Elektriklər işi görülüb, hazırdır. Açıvan işləri görülüb, malyar işi görüləcək. 96 şagird yerlik məktəb binasında 10 sinif otağı var. Bundan başqa tikili müəllimlər otağı, kitabxana və sanitar qovşaqdan ibarətdir. İstilik sistemi ilə təchiz ediləcək məktəbin həyətində abadlıq işləri aparılacaq, yaşılıqlar salınacaq. Modul tipli məktəb fevral ayının sonuna kimi hazır olacaq. Bu məktəbdə təxminən 100 nəfərdən bir az çox şagird təhsil alır. İnşallah yekunlaşandan sonra bizim cari ildə tədrisimiz bu məktəb, yeni məktəbimizdə davam etdiriləcək. Yeni məktəb tikintisinin sevincini yaşayanlar sırasında rayonun Sarxanlı kəndinin müəllim və şagirdləri də var. Bu kənddə də modul tipli məktəb binası quraşdırılır. Hazırda binanın dam örtüyü vurulur. Bunlardan əlavə daha 4 kənddə modul məktəb binaları quraşdırılır. Ümumilikdə isə Cəlilabad rayonunda son illər 96, 80 və 56 yerlik olmaqla 30 modul tipli məktəb binası tikilərək istifadəyə verilib. Şahin Həsənov, Sabir Bilalov, ASTV Xəbər. Azərbaycan artıq qeyri neft sektorunun inkişafı ilə dünyada yerini möhkəmləndirir. Ötən il ölkəmizdə 133 milyard 800 milyon manatlıq məhsul istehsal edilib. Bu da 4,6% artım deməkdir. Əsas məsələlərdən biri də budur ki, artım əsasən qeyri neft qaz sektorunun, yəni turizm, kənd təsərrüfatı, emal sənayesinin hesabına əldə edilib. 9,1% artımın qeydə alındığı qeyri neft sektorunun inkişafında isə regionların, o cümlədən də Lənkəranın xüsusi payı var. Sahibkarlıq üçün əlverişli mühitin yaradılmasının nəticəsidir ki, Lənkəranda özəl investisiyanın həcmi artır. Ötən il sahibkarlar rayonda kənd təsərrüfatının inkişafına, tikinti və turizm sektoruna, müxtəlif xidmət müəssisələrinin yaradılmasına 21 milyon 300 min manat vəsait qoyublar. İl ərzində 547 milyon manatlıq ümumi məhsul istehsal edilir. Rayon iqtisadiyyatının inkişafında emal müəssisələrinin böyük payı var. Onlardan biri də Qənnadı fabrikidir ki, aylıq istehsal gücü 130 tondur. Neçə çeşid də məhsul istehsal olunur fabrikdə? Hal-hazırda ana məhsul olaraq 4 çeşid ana məhsuldur, amma bölüm baxımından onların çeşidlənməsinə görə 80 adda məhsullarımız istehsal olunur. Əsasən xam mallarımız yerli məhsullardan istifadə edirik. Braziliya, Türkiyə və Rusiya istehsalı olan müasir avadanlıqla təchiz edilən məhsədə 130 qənnad ustası və texniki işçi çalışır. Burada əsasən karamel, marmalat tipli qənnadı və şirniyyatlar istehsal olunur. Ötən il istehsalda 36% artım qeyd alınıb. Fabrikdə istehsal olunan məhsullar daxili bazarla yanaşı artıq 6 aydır ki, xarici ölkə bazarlarına da çıxış imkanları qazanıb. Belə ki, artıq Asiya ölkələrindən, Türkmənistan, Qırğızistan, Özbəkistan, MDB dövlətlərindən isə Gürcüstan və Rusiyaya da ixrac olunur. Gələcək hədəf planlarında Ərəb ölkələrinə də məhsul ixracı nəzərdə tutulub. Lənkəranda istehsal olunan kənd təsərrüfatı və konserv məhsullarına da xarici ölkələrdə tələbat böyükdür. Ötən il təxminən 8 min ton məhsul dünyanın 30-a yaxın ölkəsinə ixrac olunub. Ötən il bizim rayonumuzda istehsal edilmiş 5.991 ton çiyələk məhsulu artıq Rusiya, Qazaxıstan və Belarus bazarlarına çıxarılmışdır. Əlavə olaraq biz deyə bilərik ki, sitrus meyvələrindən 682 ton narıncı, 676 ton feyxa bitki meyvəsi Rusiya bazarlarına ixrac edilmişdir və 13,2 ton qara istehsal edilmiş qara çay Gürcüstan bazarına ixrac edilmişdir və bilirsiniz ki, rayonumuzda iri emal məsələləri ki, fəaliyyət göstərir. Onlar ümumilikdə hər birini biz ümumi rəqəm kimi götürdükdə, ümumilikdə 350 tona yaxın qablaşdırılmış meyvə tərəvəz məhsulları dünyanın 20-dən çox ölkəsinə ixrac olunur.
dövlət proqramlarının icrasının nəticəsi olaraq ötən il kənd təsərrüfatı üçün də uğurlu olub. 137 milyon 500 min manatlıq məhsul istehsal edilib ki, bu da 2021-ci ildəkindən 16,8% çoxdur. Bu il həm məhsul istehsalının, həm də ixracın daha da artacağı proqnozlaşdırılır. Pərvanə Əhmədqızı, Rövşən Məmmədov, Səkinə Bababəyova, ASTV Xəbər. Rəssamlıqla bağlı hər bir sənət növünün birləşməsi keramikada əks olunur. Çünki gildən sonsuz ideyalar həyata keçirmək mümkündür. Bəlkə də heç bir sənət növündə bu qədər dərinlik yoxdur. Keramikada həm də rəng, forma, qrafika və kompozisiya var. Bütün bu sadalanları isə bədii keramika ustası həmsöhbətimiz Nəsibə Şükürova əllərinin sehri ilə ərsəyə gətirir. Böyük heyranlıqla qədim abidələrimizdə olan kaşı bəzəklərinə baxardım və özümə sual verərdim ki, bunlar nədir, nədən yaranıb. Gil və su ilk baxışdan hər kəsə adi gələ bilər. Amma bilməliyik ki, gil su ilə qarışanda və sənətkar əli dəyəndə əsl sənət əsərinə çevrilir. Əslən İsmayıllıdan olan və bir zamanlar dulusçuluq materiallarına baxanda heyrətlənən Nəsibə Şükürova indi özü gilə can verir. Keramika ustasıdır. Mənim yaradıcılığımda daha çox şamot materialından istifadə edirəm. Çünki gil adi halda çox plastik bir materialdır və ondan əsasən demək olar ki, suvenir xarakterli bir işlər etmək olur, yəni kiçik xarakterli bir işlər etmək olur. Deyir ki, keramikanın beşiyi sayılan dulusçuluq tənəzzül edib. Bunun yerini isə müasir tendensiyaya uyğun bədii keramika tutur və inkişaf edir. Bədii keramika nümunələri isə əsasən oda davamlı və elastik gil olan şamotdan hazırlanır. Sonra isə xüsusi sobalarda yüksək temperaturda bişirilir. Mən daha çox angob texnikasından istifadə edirəm. Bax, bu iş emal texnikasından işlənmişdir. Burada rəngli emallardan istifadə olunub. Burada isə tam başqa bir texnologiyadır. Burada fayansdan ibarət, material olaraq fayansdan ibarətdir bu kompozisiya. Burada buta ailəsidir. 3 butadan ibarətdir. Bax, bu bədii kompozisiyanın üzərində qrafik şəkildə mis oksidlə işlənmiş, bax, gördüyünüz kimi bu ornamentlər var. Sənətkarın vətənpərvərlik mövzusunda 4 kompozisiyası var. Onlar Rəssamlar İttifaqında Şuşa ili çərçivəsində təşkil edilən sərgidə nümayiş olunub. Kompozisiyalardan biri Azərbaycan adlanır və tarixi milli mədəni köklərimizi özündə əks etdirən ay ulduzlu bayraq formasındadır. İkincisi Əbədi Məşəl, üçüncüsü isə Xarı Bülbül kompozisiyalardır. Hər ikisi şəhidlərimizin xatirəsinə ittihaf olunub. Dördüncü kompozisiya Panodur. Kompozisiya əslində tam şəkildə qəhrəmanlığı təcəssüm edən qılınc formasındadır. Ayrılıqda isə bir qəhrəman igid, bu isə qadını, yəni ki, burada qrafik təsvirləri var, qadını təsvir edən ikinci bir hissəyə çevrilir. Bir vaxtlar gördüklərinə təəccüblənən Nəsibə xanım hazırda keramika sənətinin peşəkarlarındandır. Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının keramika fakültəsinin məzunu olan sənətkar indi özü tələbələr yetişdirir. Bədii keramika ilə yanaşı rəngkarlıq, qrafika, dekorativ tətbiqi sənətlə də məşğul olur. Bu sahəyə verdiyi töhfələrə görə ona fəxri mədəniyyət işçisi adı verilib. Qeysər İmam, Valid Bəxtiyaroğlu, Röya Qarabağlı, ASTV Xəbər. Sonuncu sujetimiz Xızıdandır, onun küçələrindən. Qarlı şaxtalı günlərdən bir həftə keçib. Bu müddətdə hava şəraiti dəyişib, temperatur yüksəlib. Nəticədə bölgələrin əksəriyyətində qar əriyib, əriməyən yerlər də təmizlənib. Amma əməkdaşımız bugün Xızıda qarlı küçələrlə qarşılaşıb. Bəs küçələrin hələ də qarlı buzlu olmasının səbəbi nədir? Sujet izləyək.
Qızının küçə və yolları bugünə kimi qarlı buzlu vəziyyətdədir. Və görüntülər də onu göstərir ki, bugünəcən hələ də təmiz işlər bitməyib. İndi biz bunun səbəbini araşdıracağıq, maraqlanacağıq. Hal-hazırda biz şəhərin mərkəzi küçəsindəyik və bu səhər saatlarınacan küçədə küçənin yolları buzlu vəziyyətdə olub, təxminən 20-25 sm hündürlüyündə yağıntı olduğundan və gördüyünüz kimi hal-hazırda küçələrin təmizlənməsi işləri aparılır. Qızının əksər küçələrində eyni mənzərə hökm sürür. Baxmayaraq ki, qar yağmır, amma küçələrdə kifayət qədər qar var. Dünən işləmişsiniz məsələn? Bəli, bəli, bəli. Dünən də işləmişik. Yollar deyirdilər, əməlli başlı bir 10-15 santı buz bağlamışdı. Bəli, 15 santı, 20 santı buz uydu. Qaralıyot özü duz səptilər, yol işçiləri də gətir duz səpti. Sonra bizim də kamyon işçiləri hamımız əl vurub təmizləyirik. Hər gün də təmizləməcəyik. Köynə qızı altaqat, bütün qələnd, baxılı, hamısı altaqat, hamısı yol qırağıdır, kirazlı tərəf, hamısı vurular, hamısını biz təmizləyirik. Öyrəndik ki, təmizliyi hər gün aparılır. Bəs onda küçələr niyə hər ədə qardan təmizlənməyib? Bəlkə biz 5 dəfə təmizləmişik, 6 dəfə təmizləmişik, bir həftə 10 gündə yağan qarı. Yenə küləklə gəlir, dolur. Elə rayon icra hakimiyyətində də küçələrin indiyə qədər qardan təmizlənməməsini bu cür izah etdilər. Bildirirlər ki, hər gün küçələrin təmizləməsinə 2 xüsusi texnika cəlb olunur. Qeysər İman, Valid Bəxtiyaroğlu, Rauf Məmmədov, ASTV Xəbər. Söhbət qardan düşmüşkən, qeyd edək ki, rayonlarımızda sabah da yağıntı gözlənilmir. Lakin sinoptiklər xəbər verir ki, axşam bəzi şərq rayonlarında yağıntılı olacağı ehtimalı var. Bəzi yerlərdə arabir duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcədə isti, gündüz 6-10 dərəcə isti, dağlıq ərazilərdə gecə 5-10 dərəcə şaxta, gündüz 3 dərəcə şaxtadan 2 dərəcədə isti olacaq. Gecə və səhər dağlıq rayonlarda yollar buz bağlayacaq. Odur ki, sürücülərə ehtiyatlı olmaları tövsiyə olunur. Belə hörmətli tamaşaçılar, region xəbərlərinə çatdıracağımız məlumatlar bu qədər. Salamat qalın.